Salamu aleykum. Bir hal-hazırda inşallah Laçın torpağındayıq. Laçın dəhlizi düz ayağımızın altındadır. Postumuzu da çək. Laçın dəhlizi ayağımızın altındadır. Şükür Allah'a ki, bu Laçın dəhlizin ən yüksəklik zirvəsidir. Hal-hazırda olduğumuz yer. Laçın dəhlizin ən yüksək zirvəsidir. Bunu 6 əsgər bir komandirimiz olmaq şərtinə bu zirvəni hücum vasitəsini inşallah aldıq. Qurban olma Allaha şükür Allahın köməli ilə. Biz yox, Allah dəstək oldu, kömək oldu, biz aldıq. Laçın dəhlizinə buradan nəzarət edirik. Hal-hazır gördüyünüz yerə mərmilərdir. Bizə opşi baskın elədilər. Erməni buradan bizə 50 metr uzaqdadır. Erməni postları da hər yerdə. Yəni, burada da, burada da sağımıza tək, yəni bir dənə dumanlıq da hal-hazırda görsənmir heç yer. Yəni bir dənə bizi burada yüksəkliyin tən ortasında ermənin qısımda qaldı 6 gün. Nə qədər baskı eləmənə baxmayaraq, biz bu yüksəkliyi qoruyub saxladıq. İtkilərimiz, şəhidlərimiz var. Allah şəhidlərimizə rəhmət eləsin. Allah rəhmət eləsin. Allah yaralarımıza şəfa versin, qalanların can sağlasın. Azərbaycan ordusu bu hücumlarla, bu yüksəkliklərlə bildirdi ki, Qarabağ Azərbaycanındır. Elə deyir şərəfsizlər. Bəli, deyir Qarabağ Azərbaycanındır. Eşq olsun Azərbaycana, Azərbaycan ordusuna. İtləri qovduz. Şirvan, Acqabı cəmatına öpürəm. Acqabı, igidlər ölməyib, ölməyəcək də. Yaşayır, eşq olsun bığıllara. Və posta olduran qardaşımız Talış, Lənkəran uşağıdır. Lənkərandandır. Bizimlə döyüşdə iştirak eləyənlərdən qardaşımız Əli. Əlidir. Biz, bu yəni özü də çək, Şirvan uşağıdır. Şirvan uşağıdır qardaşda, yəni bu posta iştirak eləyənlərdəndir. Yüksəklik hələ də bizdədir və bizə xəbər gəldi ki, İlham Əliyev Cənab Ali Başkomandan iti qovan kimi qovdu. Biz isə buranı təhvil veririk, inşallah Qarabağ bizimdir. Biz canımız əfədə olsun Azərbaycan torpağına. Biz fəxr eləyirik ki, Azərbaycan vətəndaşı yox. Bundan sonra da fəxr eləyəcük. Azərbaycan dərin nə qədər yaşayırsa, and olsun bir Allaha ki, Azərbaycanda bütün insanlar fəxr eləsin ki, əsgərləri burdadır, onları qoruyan əsgərlər var. Canımız bahasına olsa olsun, biz bu torpağı qoruyacaq. Qanımızla aldıq bu yüksəkliyi, qanımızla saxladıq, ölümümüzü gözə alaraq. Amma şükür ki, şükür ki, biz bu zirvədəyik. Hal-hazırda Laçının yuxarı mənzilli, yüksəkliyi, dəhlizi qoruyan yüksəklik bizdədir. Eşq olsun bizə. Qarabağ, Azərbaycan!